yuxuda ad günü görmək nə deməkdir? Yuxuda ad günü qeyd etdiyini görmək nə deməkdir? Belə yuxuların mənaları və ifadələri. Yuxuda ad günü görmək yuxu görən işlərinin həmişə pis gedəcəyinə, qazancının azalacağına və yoxsulluq içində yaşayacağına işarə edir. Yuxu sahibinin yuxusunda ad günü görməsi insanın yoxluq səviyyəsinə düşəcəyinə işarə edir. Yuxuda ad gününü qeyd etdiyinizi görmək yuxu sahibi yuxuda ad gününü qeyd etdiyini görsə, həyatında müxtəlif bədbəxtliklərlə qarşılaşacağına yozulur. Yuxuda ad gününü qeyd etdiyini görmək yuxu görənin taleyinin bağlanacağına işarədir. Yuxuda ad günü hədiyəsi almaq yuxuda ad günü bir insanın yuxusunda ad günü hədiyəsi aldığını görməsi yuxu sahibinin yaxın gələcəkdə xoş xəbər alacağı deməkdir. Yuxusunda ad günündə hədiyə aldığını görən yuxu sahibinin işlərinin düzələcəyini göstərir. Yuxuda ad günü tortu görmək yuxuda ad günü tortu görmək yuxu sahibinin xoş xəbərlər və sürprizlər alacağı kimi şərh olunur. Yuxuda ad günü tortu görən yuxu sahibinin istəklərinin reallaşacağını göstərir. Yuxuda ad günü tortunu kəsdiyinizi görmək yuxuda bir ad günü tortu kəsdiyini görən yuxu sahibinin çox təmiz ürəkli və yaxşı işlər görəcəyini izah edir. İnsanın yuxusunda ad günü tortunu kəsdiyini görməsi yuxu sahibinin maddi çətinlik çəkməyəcəyini göstərir. Yuxuda ad günündə çiçək aldığınızı görmək yuxuda ad günündə çiçək almaq yuxusunda ad günündə gül aldığını görmək yuxu görənin gələcək baxışının müsbət istiqamətdə dəyişəcəyinə işarə edir. Yuxu görən yuxuda ad günündə çiçək alındığını görsə, bu həyatının çox dəbdəbəli olacağına işarə edir. Yuxuda ad günü görmək yuxu sahibinin yeni araşdırmalar ortaya qoyması deməkdir. Yuxu sahibinin yuxusunda ad günü görməsi həm də insanın yaxşılıq gətirəcək bir ortaqlığa girməsi deməkdir. Yuxuda ad günündə ağladığınızı görmək yuxuda ad günündə ağladığınızı görməsi ruzi və qazancın artacağı deməkdir. Yuxusunda ad günündə ağladığını görən yuxu sahibi insanın həyatını planlı şəkildə davam etdirəcəyi kimi şərh edilir. Yuxuda ad günü hazırladığınızı görmək yuxu sahibinin yuxusunda ad günü hazırladığını görməsi insanın pis insanların toruna düşəcəyini göstərir. Bir insanın yuxusunda ad günü hazırladığını görməsi yuxu sahibinin qurduğu bir ortaqlıq səbəbiylə böyük zərər görəcəyini göstərir. Yuxuda ad gününə gecikdiyinizi görmək bir insanın yuxusunda doğum gününə gecikdiyini görməsi yuxu sahibinin uğurlu bir bəxtlə qarşılaşacağını göstərir. Yuxusunda ad gününə gec gəldiyini görən yuxu sahibinin yaxşı bir oğlu olacağını nəql edir. Yuxuda mesajla ad gününü qeyd etdiyinizi görmək yuxu sahibinin yuxusunda bir mesajla ad gününü qeyd etməsini görməsi özünə inamını artıracaq böyük və dəyərli işlər görəcək deməkdir. Bir insan yuxuda mesajla ad gününü qeyd etdiyini gördükdə yuxu sahibinin gözəl bir həyat yaşayacağına işarədir. Yuxuda babanın ad gününü qeyd etməsini görmək yuxuda ad gününü qeyd edən bir babanı görmək yuxu sahibinin dualarının və edəcəyi yaxşı əməllərin boşa çıxması deməkdir. Yuxusunda doğum gününü qeyd edən babanı görən yuxu sahibi insanın bütün borclarından və problemlərindən qurtulacağını göstərir. Yuxuda ad günündə evləndiyinizi görmək əgər insan yuxusunda ad günündə evləndiyini görsə, bu yuxu görənin iş həyatında yalana əl atacağına işarədir. Yuxuda ad gününüzdə evləndiyinizi görmək əlinizdəki imkanlardan düzgün istifadə edəcəyinizə işarə edir. Yuxuda ad gününə getdiyinizi görmək yuxuda ad günü tortu görmək insanın doğum gününə getdiyini görməsi yuxu sahibinin son məyusluqlar üzündən özünə gələ bilməyəcəyinə işarədir. Yuxuda ad gününə gedəcəyini görən yuxu sahibinin iş həyatında xoşbəxt olmayacağı kimi şərh olunur.